İyulun 27-sində əsasən dağlıq və dağətəyi rayonlarda, iyulun 28-dən 29-a axşamədək isə bəzi yerlərdə fasilələrlə leysan xarakterli yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən bildirilib ki, ayrı-ayrı yerlərdə Naxçıvan Muxtar Respublikası, Daşkəsən, Gədəbəy, Qarabağ və Şərqi Zəngəzur, Gəncə, Qazax, Balakən, Şəki, Quba, Qusar, Dağlıq, Şirvan, Mərkəzi Aran, Lənkəran, Astarada yağıntıların intensiv və güclü olacağı, dolu düşəcəyi ehtimalı var. Çaylarda sululuğun artacağı, Böyük və Kiçik Qafqazın, eləcə də Lənkəran Astara bölgəsinin bəzi çaylarından qısa müddətli daşqın və sel keçəcəyi proqnozlaşdırılır.